yalan danışırlar, yalan işlerle məşğuldurlar. Bize de bakan yoktu. Sabaha da bilet alıblar mənə, deyirlər ki, qayıtmasan Azərbaycana. Mən heç sən gedən döyürəm. Göndərsələr mən nəsə edəcəm özümə. Türkiyənin Bursa şəhərində Romatin Fiziki Tedavi və Rehabilitasyon Xəstəxanasında müalicə alan Qarabağ müharibəsi qazilərin müalicələri tam bitmədiyi halda Azərbaycana göndərilir. Qazilərin sözlərinə görə bununla bağlı çəkib yayınladıqları videolardan sonra onların müalicəsinin davam etdiriləcəyi bildirilsə də Yaşad Fondu tərəfindən biletləri alınaraq bir-bir geri göndərilirlər. Təfərrüatlar video reportajda. Mən Kənan Nəsirov Tovuz döyüşləri qazisiyəm. Onurğa beyin travması almışam, birinci qrup əlliyim var, bir ildir ki Türkiyənin Bursa şəhərində müalicə alıram. Deməli, bizim problemimiz, artıq bir neçə dəfə biz bu problemi işıqlandırmaq istəmişik, hələ də öz həllini tapmayıbdır. Yəni, ona görə də yenidən Azərbaycan Respublikasına, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevdən xahiş edirik ki, yəni bizim bu problemlərimizə səssiz qalmayın. Çünki biz deməli işıqlandırırıq, bizə deyirlər narahat olmayın, qalıb müalicəvizi alacaqsınız. Bir-birdə bizim yoldaşlarımıza Azərbaycana biletlərini alıb göndərirlər. Onlardan biri də ki, Əzim Qafarovdur, o da birinci qrup əlildir. Yəni, ayaqları iflisdir. Burada gördüyünüz uşaqların hamısı əlil arabasındadırlar. Yəni, iki nəfər xaric hamısı əlil arabasındadırlar. Yəni, heç birinin səhəti o yerə gəlib çatmayıb ki, bunlar getsinlər müalicələrini Azərbaycanda davam etdirsinlər. Çox xahiş edirik Azərbaycan Respublikasının vətəndaşlarından, cənab prezidentdən. Bizə yəni, laqeyd baxmayın. İkinci Qarabağ qazı Əzim Qafarov. Mən cənab prezidentdən çox-çox xahiş edirəm ki, bu işi, məsələyə baxaz. Yaşad fonduna zəng vurur. Yaşad fondu deyir ki, həkim rəyidir. Həkim də deyir ki, bu Azərbaycanda olmadı müalicə. Bizə heç bir həkim baxıb eləməyib, yalan söhbətdir, yalan danışırlar, yalan işlərlə məşğuldurlar. Bizə də baxan yoxdur. Sabaha da bilet alıblar mənə, deyirlər ki, qayıtmasan Azərbaycana. Mən heç sən gedən döyürəm. Göndərsələr mən nəsə edəcəm özümə. Mən yenə cənab prezidentdən çox-çox xahiş edirəm ki, bu məsələyə baxsın. Mən Samir Əliyev, Qarabağ qazisi. Cənab prezident, bizim müraciətimiz sizədir. Mehriban xanım, bizim müraciətimiz sizədir. Siz hər bir dəfə çıxışlarınızda deyirsiniz, qazilər mənim qardaşlarımdır. Siz baxın, buna bir sərəncam çəkin ki, bu Əzim bu dəqiqə danışa bilmir, həyəcanlıdır. Yəni, onu bu vəziyyətdədir ki, onu elə vəziyyətdə sağlıqla travmadır. O, onurla beyin, həm hamımız burada onurla beyin travması. Yəni, ona psixoloji təsirlər olunub ki, bu danışa bilmir. Xahiş edirik sizdən, bizim bu məsələmizə baxasınız. Sizdən bir daha xahiş edirik, cənab prezidentimiz. Bu məsələyə baxın, xahiş edirik siz. Mən Nəsirov Elman, 2. Qarabağ qazisiyəm. Burada yəni, Əzimə olunan hansısa bir hərəkət demək olar ki, burada hamımız olunur. Çünki Əzim də bizimlə eyni vəziyyətdədir. Yəni, bugün əgər Əzimə bilet alıb, sabah Əzimi yola salmaq istəyirlərsə, deməli, bir gündən, iki gündən sonra və yaxud 10 gündən sonra məni, Kənanı və yaxud Turanı, Eyşəni bizdən birini də yola salacaqlar. Belə-belə bizi, necə deyərlər, birliklə yox, tək-tək məhv eləməyə çalışacaqlar. Yəni, bizim buradan qayıdışımız, belə deyək, bizim gəncliyimizin, bizim bundan sonraki həyatımızın sonu deməkdir. Xahiş edirəm bu məsələyə, həqiqətən də, yəni bu artıq çəkdiyimiz üçüncü video olur da, səhv eləmirəmsə. Bu məsələyə laqeyd qalmayın, yəni bu məsələyə diqqət yetirin, ciddi yanaşın. Əgər Əzim getsə bu vəziyyətdə demək ki, mən də və yaxud da mən buradakı qardaşlarım da gedəcəkdir. Nə Əzimin, nə də ki, bizim heç birimizin bu dəqiqə gedəcək durumda deyilik. İnşallah bu məsələyə baxılsın, biz də yəni, burada rahat müalicəmizi alıq. Mən Əhməd Sadıq Turan, 2. Qarabağ qazisi. Mən cənab prezident Mehriban xanım Əliyevadan xahiş edirəm. Bizim bu işimizə baxarsınız, biz qalıb burada müalicəmizi davam elətdirək. Bizə heç kim baxmır. Sabahların bunun bileti alınıbdır Əzim Qafarov. Əzim Qafarov da deyir ki, özümə intihar eləyəcəm. Xahiş edirəm, bu üçüncü videomuzdur bizim. Cənab prezident, sizə də məktub unvanlanıbdır. Ola bilər, bəlkə gedib çatmayıb sizə. Xahiş edirəm, bizim bu işimizə baxasınız. Mən Qazi Xan Əliyev Eyşən. Bugün bizə məlumat daxil olub.
Əzim qardaşımızın müalicəsi yarım saxlanılıb, Azərbaycan yer göndərilir. Və müraciət edirik, deyirlər ki, həkim rəyinə görə Azərbaycanda müalicəsi davam olunmalıdır. Həkimlər rəy bildirir, sadəcə olaraq yanlış rəy bildirirlər. Müalicəsi Azərbaycanda olsaydı, burada niyə gətirilirdi, niyə davam olurdu burada? Biz üzərimizə düşəni etmişik, işğal altında olan torpaqlarımızı azad etmişik, amma onlar öz üzərinə düşən vəzifəni yerinə yetirmirlər. Məsələ ilə bağlı Yaşad Fondunun rəhbər heyətinin üzvü Əlağa Zeynalovla əlaqə saxladıq. Danışan şəxs mənəm, yəni onlar mənə istəklərini bildirirlər, mən ümumi rəhbəriyə bildirirəm. Onlar nə deyirsə, mən də onlara qarşılıq cavab verirəm. Qazilərin yəni, ümumi istəkləri keçən səfər gəldilə bütün telekanallar. Ümumi rəhbəri çıxın məlumat verirlər. O qazilərlə hər gün danışılır, hər gündə eyni söz deyilir ki, yəni, müalicələrimiz davam etdirilir. Heç kim qayıtmır, hamı da oradadır. O məsələ ki, 10 gün bundan qabaq olub. O da ki, ümumiyyətlə bütün telekanallar gəldi. Fondun ümumi rəhbəri çıxdı. Hamısı məlumat verir ki, hamı müalicələrini davam etdirir. Fond xanım, yəni rəy verən şəxs deyil. Qazıları buradan göndərib göndərənlər, yəni bizim səhiyyəmizdir. Səhiyyə naziri, təbii, sosial naziri. Fond sadəcə maliyyə tərəfini edən şəxslərdir. Yəni, fond ümumi rəhbəri qərar verəcək, plan keçsək, keçsin, plan edə müalicəsin ödənişləri edən tərəf. Qazıların səhəti ilə bağlı, buradan Türkiyəyə gedəndə rəy verir ümumi tip işçiləri, qaydanda da ümumi rəy verirlər tip işçiləri, istəyir oradan, istəyir burada. Qazıların öz istəyi olur, qazılar burada müalicə alırdı, yəni, dedilər xaricdə var, Türkiyədə var, nəm orada var, burada var. Bizim ümumi də rəhbəri dəqiqləşdirdilər, göndərdilər, Türkiyə getdilər, müalicədən davam elətdirirlər.